Fövqəladə Hallar Nazirliyinin Su Ehtiyatları Dövlət Agentliyinin əsasında Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi yaradılıb. Bu, Prezident İlham Əliyevin imzaladığı su ehtiyatları, su təsərrüfatı və meliorasiya sahələrində idarə etmənin təkmilləşdirilməsi haqqında fərmanda yer alıb. Azərsu Açıq Səhmdar Cəmiyyəti və Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti əmlakları ilə birlikdə agentliyin tabeliyinə verilib. Agentliyin əsasnaməsi və strukturu təsdiq edilənədək Azərsu Açıq Səhmdar Cəmiyyəti və Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti öz fəaliyyətlərini davam etdirəcəklər.